Salam əziz dostlar, yeni videomda hamınızı xoş gördük. Bugün Azərbaycanda ən çox aktual olan mövzulardan birisində toxunmaq istərdim. Mövzumuz mobil operatorla bağlıdır. Azərbaycanda və bu mobil operatorlardan gənclərin demək olar ki, ən çox istifadə etdiyi Baxi mobil operatorudur. Problemlər nəyə əlaqədar olur? Ən çox mənə və ətrafımda dostlarıma verilən suallardan birisi, problemlərdən birisi insanların daha çox qarşılaşdığı problemlər balansdan heç bir xəbərsiz, xəbərdarlıq olmadan müəyyən qədər məbləğin silinməsidir. İnsanlar var ki, deyir ki, balansı bugün 5 manat yüklədim və 3 gündən sonra heç kimlə danışmadım, heç bir şey eləmədim, ancaq 3 gündən sonra gördüm ki, balansın 1 manat, 2 manat konturum yoxa çıxıb. Pul məbləğində pul yoxa çıxıb. Deməli, problemin ən başında nə dayanır? Müəyyən hər hansı bir mesajla sizə müəyyən mesajlar göndərilər və bu mesajlara görə pul çıxarırlar. Və Baxi-də bunu zəng vurduqda əsaslı sürəti güya heç bir xəbərləri olmadıqlarını, həmin şeydən özləri aktiv olduğunu və yaxud da sizin tərəfindən aktiv olunduğunu deyir və öz boynuna atır. Məsələ burasındadır ki, əgər bir şey var ki, bu əgər Baxi-nin abunəçisiyəmsə mən, məndən xəbərsiz və yaxud da Baxi-nin özündən xəbərsiz bu ola bilməz. Siz hər hansı bir kampaniya yaradırsınız və bu kampaniyanı heç cür ola bilməz ki, əgər mən Baxi-nin abunəçisiyəm və məni həmin abunəyə, həmin xidmətə aktiv edirlərsə, bundan Baxi-nin xəbərinin olmaması biraz gülünc səslənir. Ancaq ləğv etmə üsullarını çoxları bilmir və çətinlik çəkirlər və beləliklə bir il, iki il müəyyən müddətdə davam edir və əgər onu ləğv etmədiyiniz müddətdə sonuna qədər bu davam edir. Bəs necə ləğv etmək olar? Ləğv etmək üsulu isə ləliklə çətin deyil. Bunun üçün Baxi mərkəzinə 555 xidmətinə zəng vurmaq lazımdır. Orada operatora yönlənmək üçün əvvəlcə ən rahat üsulu, əvvəl müəyyən salamlama var, müəyyən xidmətləri yerinə yetirilmədiyi ilə bağlı, düzgün işləmədiyi ilə bağlı sizdən üzr istəyir filan. Sonra o sözləri dedikdən sonra ən əvvəlcə 5, sonra isə 3 knopkasını basmaqla mobil operatorlara qoşulmaqlar. Mobil operatora qoşulduqdan sonra, daha doğrusu operatorla əlaqə yaradıldıqdan sonra ona hansı xidmətlə bağlı balansınızdan pul çıxıldığını öyrənə bilərsiniz və onun necə ləğv etmək üçün. Mobil operator ardısı bir dəqiqə ərzində baxır, son 7 gün ərzində sizin telefonunuza gələn mesajlara və yaxud da hansı xidmətlə əlaqədar pul tutulduğunu baxır və sizə bunun haqqında məlumat verir və dayandırmaq üsulunda deyirsiniz, zəhmət olmasa göndərin və onlar özləri bəzi xidmətlər var, stop yazaraq qısa nömrələrinə göndərirək dayandırmaq olur. Amma bəzi xidmətlər də vardır ki, bu qeyri-mümkündür. Onları yalnız Baxi dayandıra bilər və həmin, əgər belə bir xidmət varsa, Baxi özü əməkdaşı, sizinlə operator, əlaqə yaradan operator özü ləğv edir həmin xidməti. Yox, əgər qısaca hər hansı bir yolu varsa, stop yazaraq və yaxud da hər hansı bir nömrəyə zəng edərək dayandırmaq mümkünsə, bu xidməti də sizə qısa mesaj şəklində göndərir və dayandıra bilərsiniz. İnşallah çəkdiyim bu video sizin köməyiniz olmuşdur. Ən azından müəyyən bir dərəcədə balansınızdan heç olmasa müəyyən müddətdə pul çıxılmasını dayandırır. Hə, bir də siz bir dəfə dayandırdınız. Bu o demək deyil ki, xidmət, başqa xidmət heç vaxt artıq sizin telefonunuzda öz başına aktiv olmayacaq. Xeyr. Ola bilsin ki, bu kampaniyanı dayandırırız. Başqa bir kampaniya müəyyən müddətdən sonra yenə sizi öz abunəliyinə yaza bilər və yenidən balansınızdan pul çıxması. Ən azından bunun üçün bunu müəyyən müddətdən bir yoxlamaq lazımdır. Bax, əgər bunu hiss edirsinizsə, hər hansı bir şeydən şübhələnmişsinizsə, Baxi-l 555 mərkəzinə zəng vura və hansı xidmətlərə görə pul çıxıldığını öyrənib, onu dayandıra bilərsiniz. Bir də ki, çoxları
da bilmədən balansdan 5 qəpik kredit götürülərkən çıxdığını. Bunu deyim ki sizə, Baxel artıq cin kredit xidmətinə görə əvvəlki kimi 20 qəpik yox, artıq 25 qəpik çıxır. Bu necə baş verir? Siz 1 manat balansınız tamamilə nə oldu və siz 1 manat dəyərində kredit götürürsünüz. Sizə yazılır ki, məsəl gəlir ki, sizə 1 manat məbləğində cin kredit təqdim olundu. Cin kredit xidməti təqdim olunduqdan sonra siz hər hansı bir nömrəyə zəng vurduqda, məsələn, zəng vurmuşsunuz, danışmışsınız 5 qəpilik. Tutaq ki, 2 dəqiqə və yaxud da neçə dəqiqə danışdınız, 1 dəqiqə danışdınız, sizin balansınızdan 5 qəpik çıxdı. Siz balansınıza fikir versiniz, orada 95 qəpik yox, əslində 90 qəpik qalır. Yəni, 25 qəpik dəyərində olan məbləği 5 qəpiyini sırazı çıxır. Cin kredit hansı ki, sizə verib, əslində o 1 manat yox, 95 qəpiyə gəlib düşür. Və sonra da balansınızdan pul yüklədikdə 20 qəpikdə daha sonra əlavə xidmət haqqı tutulur. Yəni, cin kredit xidmətinin dəyəri əslində orada deyildiyi kimi 20 qəpik yox, 25 qəpikdir. Bunu da nəzərə almanız yaxşı olar, hər birinizə uğurlar və belə başqa operatorlar və yaxud da hər hansı problemlər bağlı inşallah yeni videolarımı paylaşmağa çalışacağım. Bunun üçün sizin köməyiniz, paylaşmağınız və rəyləri öz fikirlərinizdə bildirməyiniz yaxşı olar. Ən azından videonun daha çox kütləyə çatmasına siz kömək edə bilərsiniz. Təşəkkürlər hər birinizə, diqqətiniz üçün. Çox sağ olun.